İndi yeniden Türkiye su vesayetine bağlanır. Müxbirimiz Perviz Sultan Soy haberçiye son durumu danışacak. Akşamı xeyir olsun Perviz ve bu dəqiqə orada ne baş verir? Akşamı xeyir olsun Qəndirə. Bəli, biz məhz Türkiyə-Suriya sərhəddinin sıfır nöqtəsindən sizə bütün ən son məlumatları hal-hazırda çatdıracaq. Hal-hazırda da səsləri yəqin ki, eşidirsiniz və döyüşlər davam edir. Səslər açıq aydın eşidir, görüntülər açıq aydın gəlir. Bugünə qədər məhz IŞİD terrorçu qruplaşmaları ilə Kürt qüvvələri arasında belə bir döyüş səhnələri biz görməmişdik. Amma həqiqətən bugün səhər saatlarından etibarən çox güclü döyüşlər gedirsiniz. IŞİD qüvvələri demişdilər ki, Qurban bayramı ondan sonra 3 gün bayram günlərində ateşkəs elan eləyəcəyik, ateşkəs edəcəyik və ondan sonra yenidən döyüşlərə başlayacaq. Hal-hazırda yəqin ki səsləri eşidirsiniz. Biz burada burada baş verənlərin hər bir anını izləyirik canlı-canlı. Yəqin ki bu gecədə döyüşlər çox şiddətlənəcək və IŞİD terrorçu qrupları məhz kürtlərin zəifləməsini gözləyir ki ondan sonra məhz Kobani'ni alsınlar.